HPV yalnız cinsi yolla keçən infeksiya deyil, bəzən ortaq istifadə olunan ləvazimatlar, gigiyenik əşyalar və ümumi ayaq yolundan istifadə də yoluxmaya səbəb ola bilir. Bu sözləri Səhiyyə Televiziyasının hər səhər canlı yayımlanan Sağlam Səhət verilişinin qonağı həkim genetik Jailə Nəsibova deyib. Yalnız HPV deyil də bu infeksiyaların hamısının keçmə yolu ən əsas cinsi yolladır. Ancaq bu o demək deyil ki, yəni ki fərqli yollardan keçməyəcək. Təbii ki, ortaq istifadə olunan müəyyən belə deyim müəyyən ləvazimatlar, hansı gigiyenik ləvazimatlardan, eyni zamanda islaq və ya təmiz olmayan dəsmallardan ümumi istifadə edilməsi nəticəsində və hazırki dövrdə ümumiyyətlə bəzi infeksiyalar var, HPV deyil də digər infeksiyalar qrupunda desəm, məlum məsələdir ki, yəni ümumi ayaq yolundan istifadə olunur, ümumi bu yerlərdən istifadə olunması və infeksiyalar orada müəyyən bir müddət yaşama qabiliyyətinə malik olduğuna görə heç bir cinsi yolla keçməsə də, gigiyenik qaydalara nəzarət edilsə də, amma ümumi ayaq yollarından istifadə o infeksiyanın həmin insana keçməsinə gətirib çıxarda bilər. Qeyd edək ki, HPV xərçəngə səbəb olan viruslardan sayılır. Mütəxəssislər infeksiyanın qarşısını almaq üçün HPV peyvəndi vurdurmaq məsləhəti görür. Yeni videolarımızı izləmək istəyirsinizsə, kanalımıza abunə olub bildiriş bölməsini aktivləşdirin.